Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Şəhədəllaha ənnəhu la ilahə illəhu. Mən Allah, Allahın, yəni Allahın üluhiyyəti Allahın vəhdaniyyətinə neyniyir? Şəhadət verir. Və deyir mələikətə. Yaxşı. Vəl mələikətə və mələklər. Və sonra deyir və ulul ilim və ilm sahibləri. İndi bəzi məsələlər çıxır ortalığa. Yaxşı, Allah, sən özün özün vəhdaniyyətinə şəhadət verirsən, bu gözəl. Niyə görə özündən bərabər mələkləri də çağırırsan, mələklərin də adını çəkirsən və elm əhlinin də, və ulul elm, elm əhlinin də adını çəkirsən? Məgər sən kifayət deyilsən, niyə bunları çəkirsən? İstərsiniz bu sualı verəndə, gərək maraqlanasan Quranın üslubu ilə. Quranda Allah Taala özü özünü necə təqdim edir? Ümumiyyətlə fikri Allah Taala necə çatdırır? Deyir, lillahil əsmaül hüsna. Demir, ha, əl-əsmaül hüsna lillah. Yox, lillahi əvvələ salır ki, deyir ki, gözəl adlar Allaha məxsusdur, yox ha, gözəl adlar fəqət Allaha məxsusdur, ondan başqasına yox. Diqqət edin, Allah bu cür təqdim edir özünü. Nə ki gözəlliklər var, nə ki gözəl adlar var, onlar yalnız Allaha məxsusdur. Məndən başqa gözəl yoxdur. Yəni belə, yoxşu. Allah o qədər gözəlliklərin adını çəkir, bunlar gözəldir, onlar gözəldir, bəs o hara geçsin? Məsəl üçün, Allah Taala özü üçün deyir, alim, biləndir. Başqası üçün də deyir ki, ulul ilm. Ulul ilm, ilm sahibi. Nə oldu, bəs sən üçün axı ilm sahibi? Allah Taala deyir ki, mən muhiyyəm. Ölü dirildənəm. Amma Həzrət İsa da deyir ki, mən də ölünü dirildirəm. Biiznillah, Allahın izniylə. Diqqət elə. Allah deyir ki, kəfə billahi hadiyən. Allahın hidayət eləməyi kifayətdir. Kəfə billahi hadiyən. Kifayətdir ki, Allah hidayət eləyir. Allah hidayəti bəsdir. Amma başqa ayədə deyir ki, Vəli kulli qovmin həd. Bütün qovmin hidayət edən də var. Nə oldu bəs sən hidayətin kifayət eləyirdi? Allah Taala bu üslubla bizə nə demək istəyir? Deyir, işi görən mənəm, gözəlliyin özü mənəm. Hər şey məndədir. Sadəcə olaraq, o birlərdə olan asılıdır. Əgər mən əlimənsə, hər şeyi bilənəmsə, məndə bunun əslidir. Başqası neyisə bilirsə, o asılıdır. Əsli deyil, asılıdır. Məndən asılıdır. Mən birbaşa hidayət eləyənəm. Ancaq mənim icazəmlə hidayət edənlər var. Mən hər şeyi bilirəm. Mən hər şeyə əhatə eləyirəm. Mənim ilmimi heç nə əhatə eləyə bilməz və la yuhitunə bi şeyin min ilmihi illə bi mənşə. Nə qədər mən icazə verirəm, o qədər əhatə eləyə bilərlər. Ondan artığını eləyə bilməz. Mən şafiyəm, şəfaət verənəm, əsli mənəm, məndən başqa heç kəs şəfaət verə bilməz. Yaxşı bildik. Mən zəlləzi yeşfəində illə bizni. Mənim iznim olmadan kim şəfaət verə bilər? Demək, şəfaət verməyə icazı verdiyim varlıqlar da var.
Yani Allah-u Teala bir şey deyəndə ki, mən başqa heç nə yox, o deməkdir ki, hamısı getdi şindaycə. Yox, onlara da icazə verir, amma asılı vəziyyətdə. Asılı. Ondan asılı vəziyyətdə. Yəni, müstəqil güc sahibi yoxdur. Allah Teala deyir ki, innəl quvvətə lillahi cəmiən. Bütün qudrət, quvvət Allahın əlindədir. Ondan başqa heç kəsdə quvvət, qudrət yoxdur. Amma Həzrəti Yəhyaya deyir ki, ya Yəhya, xuzul kitabə bil quvvət. Qüvvətünlə tut günən kitabı. İndi zamanəsində hansı kitabı idi? Səmavi kitab deyir, onu qüvvətünlə tut. Nə oldu? Bəs yurdun məndən başqa qüvvət sahibi yoxdur. Allah Teala həmən o ifadəni izzəti üçün, qüvvəti üçün də deyir, izzəti üçün də deyir ki, innəl izzətə lillahi cəmiyən. Ancaq izzət Allaha aiddir. Sonra deyir ki, izzət Allaha aiddir başqa ayədə. Rəsuluna aiddir və möminlərə aiddir. Yəni, izzətin əsli məndədir. Kim o kanala düşsə, bilsin ki, o məndən gəlir. Sənin özündən deyir. Necə ki, sərçeşmə deyilən bir şey, bulağın başı, əsas bulaq hardan qaynayır, gəlir, su axır, sonra başlayır, çevrilir nəyə? Arxlara. Sonra bölünür, su arırlar orada, ağac su arırlar, neynirlər, paltar yullar, hər neynirlər üzrə evrərlər. Amma sən o arxı görürsənsə, bilməlisən ki, onun suyu özündən deyir, bunun bulağı var. Bunun bulağı var. Allah Teala dedi ki, o bütün gözəlliyin əsli mənəm, nə qədər gözəlliklər varsa, onlar hamısı məndən qaynaqlanır. Bəs pisliklərin əsli nədir? Keçən dəfə danışdıq. Pisliyin əsli yoxluqdur. Hər bir pisin bir antonimi var. Yaxşının əksi pisdir də. Ədlin, ədalətin əksi zülümdür. Ədlin əsası Allahdır. Bəs zülmün əsası nədir? Zülmün əsası yoxdur. Zülmün əsası odur ki, ədalətin olmaması. Yəni, günəşin olmaması qaranlıqdır. Günəşin olmasısa işıqdır. İşığın mənbəyi var günəş. Qaranlığın mənbəyi var yoxdur. Günəşin olmamasıdır. Yəni, pisliyin mənbəyi, əsası yoxdur. Bütün yaxşılıqlar məndən, kökü yəni məndəndir. Pisliklər isə sizin özünüzdəndir. Pislik yəni yaxşının olmaması deməkdir. Allah-u Teala bu açıq ilə deyir, baxın,